Herkese salam, ben Gülya. Kanalıma hoş gelmişsiniz. Bu gördüğünüz uşaq balinsasıdır. Büyük kızım Angelina'nı balinsaya koymuştu. Özgürdüğüne göre. İndi ise gidirim onu ziyaret etmeye. Burada tek kalır. Yəqin ki çok darıxmış olar. Onun için de sürpriz olar. Salam, salam kızım. Aspama deyelim. Necəsin, ne var ne? Gün düşür oraya. Salina, özünüz bilirdiniz de, hastaydılar, öskürürdüler. Ona göre de büyük kızımı balinsaya koyası olduk. Çünkü sinəsinə soruq olmuşdu. Bəlğəm yığılmışdı onun için de. İndi de geldim ki, kızım başın quruyor. Quruyor, bak. Gelmiştim çimizdirmeye, başın zadını yumağa. Artık demek olar bir haftadır ki buradadır. Bir de bu şarı alıp getmiştim. Bu şarlar hakkında videom olacaktı. Özgürəyə size bir sir açım. Özgürəyə çok xeyir eləyir. Yani sinədə olan çətin nəfəs alanda və yaxud da xışıltı, bəlğəm, özgürək. Yani bu şarın köməkliyindən rahat nəfəs almaq olur. Bu haqda da bir video olacaq bu yaxında. Baxarsınız, mütləq kaçırmayın. Hə, heç nə, burada Angelina'nın otağıdır. Gördüyünüz kimi burada tək yaşayır. Kızım, ingaliyyat eləmsən. Normal nəfsin. Burada özü ingaliyyatsiyaya gəlib qoşurlar eləyir gündə 3 dəfə. Yatağı, can balam. Təkcə darıxmırsan kızım. Doğru. Yemək yemsən? Sevdiyi pizzadan aldım. Bir de sok hoş diyor. Uy, sok hoşdur ama qıcqırtma. Yaxşı iç. Çünkü bura gün düşür, qıcqırar. Rusalina da gəlibdi bacısını görməyə, ama çok özünü pis aparır. Darıxır, evə istəyir getmək. İndi təsəvvür elə bacı nə edir də burada təkcə. Yəqin ki, gələn həftə buraxarlar uji. Rəngindən keçirəcəklər, sinəsinə baxacaqlar, görək. Xışıldı var mı, soyuqlama var mı? Gələn həftənin də birinci, ikinci günü Allahın köməkliyinlə mənim qızımı azadlığa buraxacaqlar. Belə yani. Kızım, gedək mi uji? Bayağı 2 saatdir ki, buradayıq, demək olar ki. Artık eve gitmək zamanı, kızım, ayrılmaq zamanı, darıxma. Yaxşı ki, internet qoşmuşuq, tez-tez WhatsApp'da danışırıq. Suyun qutarmıyor fələ, yox? Belə yani kızlar. Hopşum, görüşərik. Bacından ayrılmaq istəmir. Başlayın. Ne kızım, ne? İstəmir söyle. Biz hara gəlmişik? Biz gəlmişik bacının yanına, balinsaya.
Bugün onu çıxardacağım, aparacağım evimizdə. Atası gedibdi həkimlə danışmağa. Qız gəl bura. Biz də burada bəhli yeyirik, gilas yeyirik. Bax gəl burada var, gəl burada var. Gəl bura. İtisi də yesin. Bayın sənin həyətində çoxlu əkiblər. Sağ olsunlar. Ala, na. Bu diş. Gəl bura, gəl burada çoxdur, gəl. Artıq 14 gündür ki qızım bayınsadadır. Bura sənin mə bax. Mə bax. Mə bax. Rusana, smatri minə. Rus. Mə bax gedək. Qız. Küstüm səninlə, mənə bax. Angelina gəlir. Angelina gəlir, Angeli. Şən qız. Hay Allah. Getmə yıxılarsan, ay qız. Əndəki hələ bəhliyə gilasa bax. İcam, gedək gilas yiyək, gəl. Rusalina. Yavaş. Bayınsanın həyəti də uşaqlar üçün burada şərait yaradıblar. Hər yer yaşıllıqdır, cənnət kimi. Yəni parkdan dala qalmır demək olar ki. Çox gözəldir. Bugün parkda gəzmiş kimi olduq. Bayınsanın bütün həyətini gəzdik. Hər yer meyvə, yaşıllıq, güdçək. Quşların da səsinə gözəl gəlir. Bax, indi hara gedirsən? İndi bax, düşüb hara gedirsən? Yoldaşım həkimlə danışır. Biz də o burada onları gözləyirik. Ay, cəmat, bunun zülümünə baxın bir. Təkər olmayan maşını sürüklüyür oradan bura. Gəl köməkləyim. Davay, min. Min get. Min sür get. Min sür get. Necə də alınır? Bacı gəldi, bacı gəldi! Şöv, bacını qucaqla, qucaqla. Bu da atamız zəmbillərdən. Darıxı ver.